Salam, sizləri Unudulmuş Tarix Assur kanalında xoş gördük. Bugünkü rubrikada biz hərflər haqqında, əlifba haqqında danışacağıq. Günümüzdən çox yayılmış əlifba Latın əlifbası, Kiril əlifbası və Ərəb əlifbasıdır. Və günümüz Azərbaycan əlifbası da eyni ilə Latın əlifbasından formalaşdırılmışdır. Bu cədvəldə də göstərildiyi kimi. Əgər biz günümüz əlifbalarına nəzər yetirsək, Latın əlifbası kimi, Kiril əlifbası kimi əlifbalarda əsasən hər səsə qarşı bir hərfdən istifadə olunur. Təbii ki, biz bugün günümüz əlifbasını məktəblərdə, Türkiyə türkcəsi ilə okullarda öyrənirik və nəticədə biz məktəbə getdikdə ilk gündə bizə hər səsə qarşı bir simvolun, bir hərfin var olduğu öyrədilir və nəticədə biz bildiyimiz əlifbanı asanlıqla öyrənmiş oluruq. Lakin əslində bir səsə qarşı bir hərfin, bir simvolun göstərilməsi prosesi tarixdə minlərlə illik bir təkamül nəticəsində formalaşmışdır. Biz əvvəlki bölümlərdə də qeyd etdiyimiz kimi, əslində günümüz səslərinin baza səsləri olmuşdur. Belə ki, ilk insanlar bu səsindən istifadə etmişdir. Yəni, bu səsi baza səsi olmuşdur və bu səsi daha sonra p, v, f kimi səslərə bölünmüşdür. Və ya ki səsi baza səsi olmuşdur. Daha sonra ki səsindən q, x, h, c kimi səslər fonetikləşmişdir. Və ya s səsi baza səsi olmuşdur. Daha sonra s səsindən ş, z kimi səslər fonetikləşmişdir. Və ya m səsi baza səsi olmuşdur. Daha sonra m səsindən n səsi ayrılmışdır. Və ya t səsi baza səsi olmuşdur. Və daha sonra t səsindən d səsi ayrılmışdır. Və ya ilk sait səslər, yəni ünlü səslər 3-4 səs olmuşdur. Daha sonra e səsindən a səsi və ə səsi ayrılmışdır. I səsindən i səsi ayrılmışdır. U səsindən ü səsi ayrılmışdır. O səsindən ö səsi ayrılmışdır. Və nəticə etibarilə bəzi xalqlarda 3 sait, 4 sait olduğu halda Türkiyə türkcəsi ilə 3 ünlü, 4 ünlü olduğu halda türklərdə 8 ünlü, Azərbaycan türkcəsində isə 9 sait, 9 ünlü var. Belə bu səbəbdən də müxtəlif xalqlarda müxtəlif sayda sait samit səslər var. Bununla yanaşı, günümüz əlifbasında bütün bu səslərə qarşı bir simvol, bir hərf formalaşdırılmışdır. Lakin qeyd etdiyimiz kimi, bu uzun bir tarixi proses kimi baş vermişdi. Qədim insanlar öz dünya görüşlərini, düşüncələrini ifadə etmək üçün rəsimlərdən istifadə edirdi. Belə bu səbəbdən də ilk yazılar rəsimli yazılar idi. Və nəticə etibarilə, əgər biz Misirə baxsaq, burada yazı rəsimlərində Misir heroqliflərinin formalaşdırıldığını görərik. Lakin biz Çinə nəzər yetirsək, qədim Çində rəsim pideoqramlardan istifadə olunduğunu və nəticədə zamanla pideoqramlardan ideoqram yazının formalaşdırıldığını görərik. Və nəticədə Çin yazıları mindən artıq ideoqramlardan formalaşmış bir əlifbadır. Lakin biz Şumer mədəniyyətinə nəzər saldıqda görürük ki, Şumerlər gil üzərinə çubuqla yazı yazma texnikasını formalaşdırmışdı. Və nəticədə zamanla yeni metoddan istifadə edən Şumerlər çivi yazısını formalaşdırmışdı. Lakin bütün bunlar bizim günümüz əlifbası ilə heç bir əlaqəsi yoxdur.